Adından ucalmışsan, sadə ömür sürüb sadə qalmışsan, şərəflə yağətlə dolmuşsan yaşa, yaxşılıq etmək düşün birbaşa. Dost dediğin candan əzizdür sənə, yaxındılar ruhənə küzdür sənə, dəyərli insanlara verdin dəyər, yaxşı əməllər və dəyməsin nəzər. Yazır səbəblər bu qeyd edir mələk Acizi zalimlərə tay tutmadın Aciz oldun kömək unutmadın Çox gözəl ürək sənə Allah verib Seçilən bəndəsini hər zaman sevib Mərhəmətli ürək sahibi sən sən Xeyr tatlığı ilə tanınan adam dıyaqı Naxçıvan yetirən torpağa əhsən Başda qalırsan məkan Əhməd dedir Ətrafın böyük təkan Əhməd dedir Sənin qızıl kimi xasiyyətin var Ali savaddısan mədəniyyətin var Qızıldan baha görmüşük kəlməsin Səni böyük Allah bizə çox görməsin Mərhəmətli ürək sahibi sən sən Xeyr tatlığı ilə tanınan adam dıyaqı Naxçıvan yetirən torpağa əhsən